Sınıxdırmısan ha, yaxşı baxmırsan mənim kürəkənimə. Hər şey yeyir. Ya bir mən qalmışam, mənə də yesin, canını dincəlsin. Ay ana, anma dedin qaçaraq get, zavoddan çıxdım getdim bu qulusun şirə çəkənini alım. Neydi onun? Şirə çəkən verməmişdikdə bu ərə gedəndə buna. Ana, qutaraq bu cehizi. Ana, qutaraq bu cehizi. 20 ildir daşıyırıq. Cehizlərdə mənə boşluq var. Nə boşluq? Deməli boşluq. Nə boşluq? At paltarını kim almışam? Bax, əncir varinəsi bağlamışam sən üçün. Hazırda kompotlar da var, onları da gətir tez elə. Yox, hey mama, biri bəs. Gəlir, gəlir yezdə, humanitar yardım gəlir. Sən Yeznəvin evini rahat edirsən, mənim evimi narahat edirsən axı. Mən mənim arvadım söz deyir axı. Sənin bir... Mən mənim arvadım məni qıçlıyır. Sənin arvadım... Mən buralara baban göm göydüm, ha? Göm göydüm. Ama hiç de lazım da öyle, seni yokurdum, seni yürüyevi yokurdum ha. Yedeyini başı geyin ölmemişim, ben kimse pazarlık eliye. Ben de maşın dalım veririm, bırak sak geri. Belə yağış olar, belə leysan olar. Ay kardeş, görürsün nasılsan, harda nasılsan sen, bu nedir? Biz bana nasıl tapışam ya buranı? Kardeş, indi göldü, dünən asfalt idi o. Gəldim, dedim, kəsəkirim. Bu şey yoxdur, bu bazar. Əli verin. Basmoyun bazarı. Kulunkanın üstü dolub suğuna. Biri zəll olmuş, götür şivavrayla belə vır. Qardaş, elə bildim, hamamdıyam. Sən nə hakimsən belə? İxtisasca ginekoloq. El arasında mamaça. Prostitüə, mən sonradan öyrənmişəm. Mamaça arvada deyirlər, kişi ataça. Biraz tez, yağış öldürdü bizi. Maşını su batırdı. He, yox. Yağış yağmadı. Bazı maşınların nömrələri töküldü suya, indi tapa bilmirlər. Mən də bir normal oğlan kimi nömrələri tapıb, yiyəsinə qaytaram 50 manata. Apar cəmatın deməsini pulsuz verir. Ayıb, insafım olsun. Hə, insaf məndə yox, Otun ölü tükənlərdə olmalıdır ki, vaxta-vaxta düzgün tikib təhvil versinlər. Məndə yox. Yayımın baş sponsoru Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Predo Uşaq Bezləri, Bizon, QX Mənşət Əşyaları, sponsorları Çiko Günəbaxan Tumları, Çempion Çayları, Azboko Təmir Tikinti və İnşaat Brendi və Smart Ayaqqabı Boyaları. Komedixana, Bazar günü, saat 22-də, Xəzərdə.